istəyir, 30 aprel sizcə təqvimdə nə günüdür? Neft təqəcəməz. Bu hadisə barədə nə qədər məlumatlısınız məsələn? 2009-30 aprel neft təqəcəməsində terror. Neçə qurban getdi? Onun haqqında dəqiq məlumat yoxdur. Adına da terrorla bağlı. Bu hadisə barədə nə qədər məlumatlısınız məsələn? Çox məlumatım yoxdur. Terror olduğunu biləm. 2009-cu olub da, 12 nəfər xəsarət alıb. Bir də onu deyə bilərəm. Və 2009-cu il saat 10-un yarısı. 12 nəfər, yəni, rəhmətə gəlib də belə deyim. Qadir Ömərə. Azərbaycan Dövlət Neft və Sənaye Universitetində tələbələrin üzərinə atəş açılmışdı. Burada 13 nəfər yaralanmış, 13 nəfər isə dünyasını dəyişmişdi. Səhv etmirəmsə, atəş açan Gürcistan vətəndaşı idi. 30 aprel təqvimdə nə günüdür? Köməkli göstərsiz yoxsa? Bugün ümumiyyətlə, hansısa bir ictimai məkanlarda, məktəb və universitetlərdə bu barədə məlumat verilməyib? Xeyr, yəni mənə verilməyib. Yəni, Neft Akademiyasında öğrencilərə qarşı bir saldırı olmuşdu, bir terör saldırısı olmuşdu. Orada işte, masum öğrenciler katledilmişti. Bunu bize böyle öğrettiler yani. 2009-cu il, 30 aprel, Adana terör örgütü, Neft Akademiyası. Ferda'ydı deyəsən, terör törədin, qatilin adı, ha? 30 aprel. Məsələn, bugün universitetdə baş... Neft Akademiyasında baş vermiş bir hadisə idi, terör hadisəsi baş vermişdi. Allah rəhmət eləsin hamısına da. Bəs bu hadisə ilə nə qədər məlumatlısınız? Televizordan verildiyi qədər məlumatlıq. Neçə nəfər ölüb, hadisədə neçə... Bilmirəm onlar. Neft Akademiyasının baş verdiyi gündə, hadisəli qalmaqalı baş verdiyi gündə terror barəsindədir. Deməli, 2009-cu ildə Neft Akademiyasında terror qeydə alınıb. Orada neçə nəfər idi? Yadından çıxmadılar da, yəni deyəmirəm. Axşama terror qeydə alınıb. 30 aprel nə gündür? Bilmirəm valla. Bilmirəm. Bugün təqvimdə nə günüdür? Bilmirəm. Bilmirəm. Bugün 30 apreldir. Yəni, hə, 30 aprel. Məktəbdə, universitetdə mi? Yəni, heç bilmə, işitdiyiniz məlumat yoxdur. Ya. 30 aprel nəsə... Deyə bilirdim. Yadımda deyil. Bugün hansısa bir məktəbdə, universitetdə deyilən bir söz olmuyor? Bakı dövlətdə oldu, amma yadımda qalmadı da dediyim kimi başıma aldı. Azidə baş verən hadisələr. Azi, yəni şey, terror günüdür yəni. Terrordur. Bilmirəm. Yəni universitetdə heç mi rast gəlməni, sizə məlumat verilmədi? Yox. Neft Akademiyasında yəni, terror aktı törədilmişdə 12 nəfərdi, mən bilən. Yəni, bu terror nəticəsində həyatın dəyişmişdi belə. Soyqırım günü. Yox, Neft Akademiyasında. Soyqırım günü. Hədə, qətl olmuşdu. Sizcə bu tarixdə neçə il keçib? 4 il. Ya da 5 il. Təzə olur. Yox, təzə olur. Yox, bilmirəm mən. Bugün. Yox, bilmirəm, valla. Təqvimdə bizim üçün Adna Suda terror hadisəsi baş vermişdi. Qanlı yaddaş kimi yaddaşımda yazılıb da bu. Yəni, heç vaxt da silinməyəcək. Gənc tələbələri orada teröristlər tərəfindən necə deyək, qətlə yetdirilmişdi. Ona görə də qanlı bir gün kimi yaddaşımızdadır, başqa heç bir gün kimi. Bilmirəm. Bugün hansı ictimai məkanlarda bu gün barədə bir məlumat deyilməyib? Yox, mən ümumiyyətlə televizora baxmıram. 30 aprel təqvimdə o Adnada olan hadisə kimi yadımda qalıb, amma təqvimdə dəqiq olara bilmirəm, yox. 30 aprel səhv edəmirəmsə düzdür. Elə bir şey yanına deyil, yox. Təqvimdə elə bir şey yoxdur yəqin ki. Adına terror günü. Nə qədər məlumatdır sən bu barədə? Terror olub da. Neçə il keçir, neçə qurban olub? Onu dəqiq deyə bilmələ. Hadisəni kim törədib? Fərdaydı kimi idi.